Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemine ve sallallahu ala seyyidina Muhammedin ve alihi ecma'in ve ala a'daihim ila qiyam-ı yevmeddin. Mübarek Ramazan ayına dahil olmuşuq. Bu ay ayların en üstünü, günleri günlerin en üstünü ve en üstün olan aydır. Bu güzel günler münasibetiyle her bir bizi təbrik edirəm Allah'ın izniyle. Bu ayda Allah'a hakiki bendeli eləyənlerden olaq inşallah. Allah'ın sıfatlarından biri rəzzaqdır. Allah'ın ruzu verməyi iki cürdür, həm ümumidir, həm xüsusidir. Allah'ın ümumi ruzuları her insana ve her zamana aiddir. Ama Allah'ın xüsusi ruzuları bəzi zamanlar və bəzi məkanlar və bəzi insanlara aiddir. Məkanların və zamanların özlərinin də xas ruziləri vardır. Məsələn, baxın, bəzi torpaqlar vardır. O torpaqlarda 1 kilo buğda əkərsən, 3 kilo buğda götürərsən. Bəzi torpaqlar var, orada 1 kilo buğda əkərsən, 5 kilo buğda götürərsən. Bəzi torpaqlar var, orada 1 kilo buğda əkərsən, 7 kilo buğda götürərsən. Bildiyimiz kimi, torpaqların ruziləri də fərqlidir. Məkanların ruziləri də fərqlidir. Zamanların da ruziləri fərqlidir. Gecələrdə olan ruzi ki vardır, Allah insana əta eləyər. O ruzini biz gündüz vaxtı heç yanda ələ gətirə bilmərik. Gecələrin için ən üstün gecələr Ramazan ayının gecələridir. Mübarək Ramazan ayının gecələridir ki, bu Ramazan ayının gecələrinin içində də Qədir gecələridir ki, bu Qədir gecələrinin özünün xüsusi bir ruziləri vardır. Müqəddəs Quran-ı Kərimdə oxuyuruq bu gecələrin, bu zamanın özünün xüsusi ruzu olması barəsində. Müqəddəs Quran-ı Kərimdə Yusuf surəsində oxuyuruq ki, Həzrəti Yaqub əleyhissalamın oğlanları gəldi Həzrəti Yaqub əleyhissalamdan. İstədilər ki, Həzrəti Yaqub əleyhissalam Allahdan onların bağışlanmasını istəsin. Buyurur, qalu ya əbə nəstəğfir lənə zunubənə. Buyurur ki, onlar atalarına dedilər, ey ata bizim üçün Allahdan bağışlanma dilə. Həzrəti Yaqub əleyhissalam demədi, elə bu dəqiqə sözün üçün Allahdan bağışlanma diləyəcəm. Hazreti Yaqub aleyhisselam dedi ki, قَالُوا سَوْفَ أَسْتَغْفِرُوا لَكُمْ رَبِّ Dedi ki, tezlikle sizin için, sizin günahlarınızın bağışlanmasını Rabbimden isteyeceğim. Rivayette vardı ki, Hazreti Yaqub aleyhisselam cümle akşamı Allah'tan bağışlanmak istedi. Oğlanları için Allah'tan bağışlanmak istedi, istiğfar elədi. Biz görürük ki, zamanlar fərqlidir. Yəni, hər zamanda hər ruzi olmur. Zamanlar fərqlidir. Zamanların içində də bir-birindən üstün zamanlar vardır. Ruzilər zamanlar və məkanlara görə fərq eləyir. Hər zamanda, hər məkanda biz eləyə bilmərik ruhumuzu inkişaf elətdirik. Bəzi zamanlar və bəzi məkanlar vardır ki, biz o zamanlarda və o məkanlarda ruhumuzu daha çox inkişaf elətdirə bilərik. Amma hər zamanda və hər məkanda biz eləyə bilmərik ruhumuzu inkişaf elətdirək. O zamanlardan biri də mübarək Ramazan ayıdır ki, biz Ramazan ayında Allah bizə fürsət veribdir ki, bu fürsətdən səmərəli istifadə eləyək, Allaha daha yaxşı bəndə olaq. Bu ay fürsətdir ki, insan bir illik həyatının müqəddəratını qursun. Bu ay fürsətdir ki, insan Allahdan hacətlərin alsın. Və buyururlar, mübarək Ramazan ayının əvvəl gecəsin səmanın qapıları açılar, asimanın qapıları açılar ta Ramazan ayının axırına qədər. Yəni, dualar qəbul olar bu ayda. Və hər kim bu ayda bir xət Quran oxusa, bir
Kur'an'ı evvelden axıra kadar okuyup qurtarmağın ona sevabı verirler. Dikkat edirsiniz, bu ayın, bu zamanın özünün hassı bir ruzisi vardı. Ve bir insan bu ay Kur'an'la çok ünsiyyette olsa, onun hayatının mehveri Allah olar. Hayatının esası Allah olar. Bir insanın hayatının esası Allah olsa, o insan ihlasla əməl eləyər. Yani bir əməli kimsə desin, hansısa məqama çatmaq için, kiminsə gözündə yaxşı olmaq için, kimlər üçünsə şirin olmaq için, o işi bir əməli ona görə görməz və hər bir işi Allahın razılığı için, Allahın razılığını ələ gətirmək için əməl eləyər. Və bir insan ixlasla əməl eləsə, Allah onu heç vaxt tək qoymaz. Ən çətin anlarında Allah ona nicat verər. Necə ki, Hazreti Nuh peyğəmbərə suyun üstündə Allah nicat verdi. Hazreti Yunus peyğəmbərə Allah suyun altında nicat verdi. Hazreti İbrahim peyğəmbərə Allah otun, alovun içində ən çətin anlarında nicat verdi. Hazreti Peyğəmbər Muhammed sallallahu aleyhi və alihi və səlləmə mağaranın içində ən çətin anında nicat verdi və Hazreti Ali aleyhissalama peyğəmbərin yatağında nicat verdi. Ki Hazreti Peyğəmbər ilə Ali aleyhissalam qərar oldu aralarında ki Hazreti Peyğəmbər düşmənlərdən uzaqlaşmaq üçün Hazreti Ali aleyhissalam peyğəmbərin yerində yatsın, peyğəmbər uzaqlaşa bilsin düşmənlərdən. Hazreti Ali aleyhissalam peyğəmbərin yerində yatmışdı. Düşmənlər də qərar qoymuşdular ki, peyğəmbəri doğrayacaqlar. Və gəlirlər, görürlər Hazreti Ali aleyhissalamdır orada. O yataqdan Hazreti Ali aleyhissalamı ixlasla elədiyi əməl nicat verdi. Sözümüzün canı, sözümüzün əsası budur ki, hər zaman və hər məkanın özünün ruziləri vardı ki, bunlar xüsusi ruzilərdir və insan hər zaman və hər məkanda ruhunu inkişaf elətdirə bilməz və müəyyən ruziləri ələ gətirə bilməz. Bu zamanların içində ən gözəl zaman Ramazan ayıdır. Ramazan ayı Qur'anın nazil olduğu aydır. Bir insan bu ayda Qur'anla çox, nə qədər çox üns yaratsa, onun həyatının mehveri, onun həyatının əsası Allah olar. Çünki Qur'anın mehveri və əsası Allahdır. Allah bizi bu ayda Qur'anla üns yaradanlardan və həyatımızın mehverini Allahın özü qərar verənlərdən qərar versin inşallah. Və səlamu aleykum və rəhmətullahi və وكل منك قديم اللهم إني أسألك بمنك كلي